Hər vaxtınız xeyir, hörmətli dinləyicilər, əziz tamaşaçılar. Sizi təkrar Osmanqizi studiyasının Rakurs rubrikasında xoş gördük. Bu günləri biz Azərbaycanda baş verəcək bir tədbirin özəlliyini nəzərə alaraq ondan danışacağıq. Bu, hamının dillər əzbəri olan Formula-1-dir. Bilirsiniz ki, Azərbaycan artıq 2016-cı ildə Formula-1-ə ev sahibliyi eləyir və bu illəri 2019-cu ildə 4-cü dəfə Azərbaycanın paytaxtı Bakı şəhərinin lap mərkəzində Formula-1 yarışları keçiriləcək. Aprel 25-də başlayan Formula-1 yarışları aprel 28-də başa çatacaq. Təbii ki, Azərbaycanın beynəlxalq tədbirlərə ev sahibliyi etməsi müəyyən mədəni, incəsənət və eyni zamanda idman tədbirlərinin Bakıda ölkəmizdə keçirilməsi bizim üçün ürəkaçan olardı və o zaman ki, biz həqiqətən də görərdik ki, belə tədbirlər Azərbaycanın həm siyasi, həm iqtisadi, həm sosial, həm mədəni, həm də incəsənət belə deyək ki, maraqlarına uyğundur və vətəndaşlarımızın heç birinin narahatçılığına səbəb olmur. Əksinə, bunu alqışlayan, bunu sevən, buna maraq olan insanlar bu prosesdə iştirak edirlər, izləyirlər və bu istiqamətdə də müəyyən mənada belə deyim ki, bu yarışlardan zövq alırlar. Amma Azərbaycanda baş verənlər bunun əksini deməyə əsas verir. Əvvəla qeyd edeyim ki, Azərbaycanın ev sahibliyi elədiyi Formula-1 artıq 4-cü ildir ki, bizim şəhərin mərkəzində keçirilir və bu şəhərin mərkəzində olan tədbir təbii ki, bir sıra problemlər yaradır. Problemlər ilk növbədə hesab edirəm ki, aşağıdakı kimi qruplaşdırıla bilər. Bir problem ondan ibarətdir ki, həmin ərazidə demək olar ki, təhsil dayanır, dərs dayanır, iş dayanır, yaşayış dayanır. Hətta oranın sakinləri o əraziyə girmək üçün xüsusi belə deyim ki, vasitələrdən istifadə etmək məcburiyyətində qalırlar. Məktəblər bağlanır, universitetlər bağlanır və son nəticədə belə deyirlər ki, həmin ərazidə, həmin müddətdə həyat dayanır. Və nədən bu baş verməlidir? Nədən bu yalnız yarışlar olduğu günlərdə deyil, hətta yarışdan əvvəl və yarışdan sonra da davam eləməlidir. Bu o deməkdir ki, Azərbaycanda həmin dövrdə o ərazidə yerləşən, xüsusilə də mərkəzdə olan Bakı şəhərindəki məktəblərdə dərslər keçirilməməlidir. Və bizim şagirdlərimiz dərslərdən kənarlaşdırılmalıdır, tələbələrimiz universitetdən kənarlaşdırılmalıdır. Yeganə səbəb ondan ibarətdir ki, bəs biz Formula-1 yarışı keçiririk. Xeyr ola. Formula-1 yarışını keçirmək üçün başqa yer bir tapmadınızmı? Nədən Azərbaycanın paytaxtı Bakı şəhərinin mərkəzində elə bir yer seçilməlidir ki, həmin yerdə insanların məhz hərəkatına mane olmalıdırlar, onların istirahətinə mane olmalıdırlar və eyni zamanda təhsilə, işə və digər fəaliyyətlərə də əngəllər yaradılmalıdır. Hələ mən demirəm ki, həmin ərazidən keçən maşınlar, oradan deyək ki, müxtəlif istiqamətlərə, marşrutlara hərəkət edən ictimai nəqliyyat və digər belə vasitələrin, yəni söhbət nəqliyyat vasitələrinin hərəkətinin pozulması da artıq narahatçılıq yaradır və insanların yalnız asudə vaxtının təşkili ilə bağlı deyil, təhsil hüquqlarının pozulması ilə bağlı deyil, onların istirahət hüququnun əlinə alması ilə əlaqədar deyil, həm də hərəkət etməsində maneçiliklər yaradır və bu illərlə davam eləyir və belə gözlənilir ki, hələ bu hakimiyyət qalarsa, yəqin ki, bundan sonra da bir neçə il davam edəcək. Ola bilər ki, kətdə oturan, rayonda oturan və mənə qulaq asan adamlar mənim danışdığımın təsirlərini o dərəcədə də düzgün qiymətləndirməsinlər. Amma mən bilirəm ki, rayonla Bakı arasında sıx əlaqə var və bizim rayondan Azərbaycanın paytaxtına gələnlər də məhz bu günlərdə hansı əziyyətlər çəkirlər və ümumiyyətlə onların şəhərə giriş və çıxış imkanlarının necə məhdudlaşdırılması son nəticədə həm də elə bir diskriminasiyanın ortalığa qoyulması deməkdir. Və nədən Azərbaycan vətəndaşlarının əsəbi, sağlamlığı, təhsili və digər iş fəaliyyətləri hesabına belə yarışlar təşkil olunmalıdır və insanlar bundan əziyyət çəkməlidir. Bu, əgər Azərbaycan xalqının hakimiyyətidirsə, onda birinci növbədə Azərbaycan xalqının maraqlarını nəzərə almalıdır. Və burada yalnız bəzi şirkətlərin, bəzi qrupların və eyni zamanda siyasi rəhbərliyin maraqları əsas götürülməli deyil. Mən istəyirəm ki, bu günləri bu suallara cavab verim və bu suallar ətrafında da sizlə müzakirə aparım. Hörmətli dinləyicilər, qeyd edeyim ki, bu yarış çox qədimdən, yəni hətta 60-cı illərdən populyarlaşmış bir yarışdır və hal-hazırda dünyanın 21 şəhərində keçirilir və bunlar arasında kifayət qədər tanınmış, belə deyim ki, ölkələr var və bu ölkələrin sırasında biz Avropa, Asiya və o cümlədən də Şərqin bəzi ölkələrini, hətta Cənubi Amerikadan Braziliyanı da görə bilərik. Amma məsələ bundan ibarətdir ki, bu yarışa ev sahibliyi eləyəndə ki, nə Almaniya, nə Fransa, nə Belçika, nə də ki Avstriya, nə də digər belə Avropa şəhərləri bunu
ölkələri bunu şəhərin mərkəzində keçirmirlər. Məsələn, deyək ki, Fransada onlar bir yarımada kimi yer düzəldiblər və bu dənizin kənarındadır və Fransanın cənubunda yerləşir. Orada yarış təşkil olunur və kim istəyirsə, təbii ki, turist kimi və yerli əhali kimi gedir həmin ərazidə özü üçün evdə kirayə eləyir, oteldə tutur və orada qalır, yarışlar da izləyir və bu yarışların keçirilməsi Fransa xalqının belə deyim ki, heç keyfini pozmur. Və heç kəsə narahatçılıq yaratmır, nə sürücülərə, nə vətəndaşlara, nə təhsil alanlara, nə işləyənlərə. Onlar hərəsi öz işləri ilə, öz fəaliyyətləri ilə məşğul olur və digər tərəfdən də yarış keçirilir və Fransada ondan müəyyən mənfəət əldə edir, müəyyən deyək ki, kar qazanılır və son nəticədə həm də turistlərin cəlbində bir vasitə kimi istifadə edir. Və bu baxımdan təbii ki, digər ölkələrin də yanaşması çox maraqlıdır və mən qeyd eləmək istəyirəm ki, Fransada bu Paul Ricard adlı bölgədə keçirilir, cənubda və eyni zamanda Avstriyada bu Red Bull Ring adlı bir ərazidə keçirilir ki, həmin ərazi dağlıq ərazidir, Avstriyanın paytaxtından da kənardadır və orada da müəyyən infrastruktur var. İllərləndir ki, həmin əraziyə insanlar gedirlər, heç kəsin narahatçılığını səbəb olmurlar, onların hərəkətləri, o yarışın təşkili də orada heç bir problem yaratmır. Və yaxud da digər ölkələrdə nəzər salsaq, məsələn, deyək ki, Meksikada və başqa ölkələr içərisində adını çəkmək istəyərdim ki, bəzilərində bu avtodromlarda keçirilir. Yəni, qapalı bir ərazidə orada insanların rahatlığına, istirahətinə, onların təhsilinə, onların işinə mane olacaq heç nə tapmaq mümkün deyil. O cümlədən İtaliyada da və Macaristanda da və digər ölkələrdə də bu kənar yerlərdə keçirilir. Məsələn, qonşu Rusiya bizdən müqayisəyə gələ bilər. Qonşu Rusiyada bunu Soçidə keçirirlər. Yəni ki, Soçi bilirsiniz ki, istirahət ərazisidir və bu olimpiyanın keçirildiyi bir şəhər olubdur, infrastrukturu var və heç kəs Moskvada bundan əziyyət çəkmir, Leningradda yaşayan bundan əziyyət çəkmir və bunun üçün hətta Soçidə yaşayanlar özləri də əziyyət çəkmirlər. Əksinə bundan bəhrələnirlər. Həmin şəhərə turistlər gəlir və həmin şəhərdəki turistlər hesabına yerli əhali də müəyyən qazançlar əldə edir. Yəni bunu düşünəndə, bunu quranda, bunu planlaşdıranda elə seçim eləyiblər ki, hətta Rusiyada da insanlar buna görə narahatçılıq keçirmirlər. Əksinə bundan bəhrələnirlər, bundan qazanırlar. Azərbaycanda isə gətirib bunu sarıblar Bakıya, özü də düz şəhərin ortasına, ən mərkəzi yerə, elə yerə ki, orada demək olar ki, hərəkatın dayanması, bütövlükdə şəhərdə həyatın dayanması deməkdir. Çünki şəhərə giriş, çıxış hamısı mərkəz vasitəsilə həyata keçirilir. Bütün yollar, bütün marşrutlar orada kəsişir və bu günlər ərzində şəhərdə ciddi şəkildə tıxaclar yaranır, insanların əsəbləri tarıma çəkilir, sürücülər bundan əziyyət çəkir, məktəbə gedənlər, məktəbdən gələnlər, şagirdlər, tələbələr və digər belə deyək ki, şəhərin mərkəzində, hətta mərkəzinin ətrafında olan ərazilərdə yaşayan insanlar belə bu səbəbdən həmin günləri narahatçılıq keçirirlər. Həm səsdən, həm deyək ki, yolların bağlanmasından, həm bütövlükdə həmin ərazinin qapalı olmasından, daxil olmaq imkanlarının məhdudlaşdırılmasından dəyən ziyanı, söhbət həm maddi, həm mənəvi necə hesablamaq olar? Necə mən başa düşə bilmirəm ki, Azərbaycan məktəblərində təhsili saxlanmalıyıq ki, nədir biz Formula-1 Grand Prix yarışlarını keçiririk. Yəni bu təbii ki, heç bir ölkədə bunu əsaslandırmaq və bunu hansısa bir argument ilə təbii ki, izah eləmək düzgün deyil. Heç kəs başa düşə bilməz ki, nədən biz təhsili dayandırmalıyıq, təhsildən tələbələri, şagirdləri kənarlaşdırmalıyıq. Həqiqətən bu günləri Formula-1 Azərbaycan üçün təhsildən daha önəmlidir. Yəni, bugün Azərbaycanın gələcəyi üçün biz kadr yetişdirməliyik ki, ona görə məktəb lazımdır, universitet lazımdır, yoxsa bizə Formula-1 lazımdır. Görür, Formula-1 bizə lazım deyil. Təbii ki, bu sualın cavabı bilməyən şəkildə belədir. Formula-1 bu hakimiyyətə lazımdır, hakimiyyətə nəyə görə lazımdır və mən istəyərdim ki, onu da izah edeyim. Həm siyasi səbəblərini, həm də iqtisadi səbəblərini. Bunlar qeyd edeyim ki, bu xüsusilə də zəngin ölkələrdə bir vasitəyə çevrilibdir. Onlar çalışırlar ki, dünyada şöhrətli olan bir sıra idman yarışları, incəsənət tədbirlərinin ev sahibliyinə həyata keçirsinlər. Məqsəd nədən ibarətdir? Hakimiyyət istəyir ki, özünü müasir dünyanın bir hissəsi kimi təqdim eləsin və göstərsin ki, biz də sizdənik. Biz də deyək ki, Belçikada, biz də eyni zamanda Almaniyada, Fransada olduğu kimi belə yarışlara ev sahibliyi edirik. Və biz də müasir dünyanın bir tərkib hissəsi olaraq bu prosesdə iştirak eləməklə öz, belə deyək ki, bütün dünya prosesində gedən idman yarışlarına, incəsənət tədbirlərinə öz töhfəmizi veririk. Amma əslində buna heç kəs etiraz eləmir. Kimsə bunu etmək istəyirsə, insanların narahatçılığın pozulması hesabına bu baş verməli deyil. Və eyni zamanda bu şəffaf olmalıdır, açıq olmalıdır, hesabatlı olmalıdır. Mən demək istəyirəm ki, yəni ki, bu neft gəlirlərini əldə edən ölkələrdə
belə halların formalaşması xüsusilə də avtoritar rejimlərə məxsusdur. Çünki avtoritar rejimlər həmişə çalışırlar ki, modernləşdirmə effektindən istifadə eləsinlər, göstərsinlər ki, onların ölkəsi müasirdir, onların şəhərləri gözəldir, yeni infrastrukturlar var, orada beynəlxalq tədbirlər keçirilir, orada incəsənət və idman yarışları aparılır və bu şöhrətli incəsənət idman yarışlarından da siyasi hakimiyyət müəyyən mənada bəhrələnir və özünün əlaqələrini qurur, öz lobbisçilik fəaliyyətində bundan istifadə edir. Və mən düşünürəm ki, bu əsas siyasi məqsədlərdən biridir. Amma bu yeganə məqsəd deyil. Azərbaycan hakimiyyətinin burada həm də iqtisadi məqsədi və marağı vardır. Və bu barədə də sizi məlumatlandırmaq istəyirəm. Əvvəla qeyd edeyim ki, Formula-1 yarışlarının Azərbaycanda idarə olunmasına məsul olan şirkət Bakı şəhərinin deməli halqası əməliyyat şirkətidir. Yəni bu halqa ondan ibarətdir ki, təxminən 60 kilometr, üzr istəyirəm, 6 kilometrlik ərazidə yarışlar üçün bir dairə düzəldilibdir. Ona görə bu şirkətin adı da Bakı şəhər halqası əməliyyat şirkəti adlanır. Və təbii ki, bir şirkət bunu idarə eləməlidir. Heç kəs buna etiraz eləmir, kimsə buna məsul olmalıdır. Burada təşkilati işlər var, burada maliyyə işləri var. Qonaqlar qəbul olunmalıdır, qarşılanmalıdır, yerləşdirilməlidir. Yəni bunun öz müəyyən belə deyək ki, mandatı olan bir işdir və bu işi həyata keçirmək üçün hansısa bir şirkət tender vasitəsilə seçilməlidir. Amma illərlə də bizdə tender keçirilmir. İllərlə də bu işi görən yeganə bir şirkət Bakı şəhər halqası əməliyyat şirkəti Azərbaycan Respublikasının İdman və Gənclər naziri Azad Rəhimovun oğlu Arif Rəhimovun rəhbərliyi ilə yaradılıbdır və bu iş də birbaşa İdman və Gənclər nazirinin nəzarətindədir. Yəni Azad Rəhimovun belə deyək ki, biznes şəbəkəsinə daxil olan bir fəaliyyətdir. Amma əslində yenə deyirəm ki, bu bir il ola bilərdi, birinci il ola bilər ki, müəyyən mənada dövlət dəstəyini həyata keçirmək üçün belə şirkətlərin yaradılmasına ehtiyac var. Amma nədən bunu biz Azərbaycanda açıq tenderlərlə həyata keçirib, orada şirkətləri seçmirik, görülür, maraqlar var. Çünki bu şirkət bu istiqamətdə əldə edilən gəlirlərin şəffaflığına və eyni zamanda dövlət büdcəsinə vergilərin ödənilməsinə məsuldur. Amma indiyə qədər biz bu barədə təəssüflər olsun ki, lazım olan məlumatları əldə edə bilmirik. Yeganə məlumatı bu günlərdə Azərbaycan Respublikası Prezidentinin köməkçisi Əli Həsənov açıqladı. Əli Həsənov dedi ki, 2 il ərzində Azərbaycanda həyata keçirilən Formula-1 yarışlarından 277,3 milyon manat vəsait daxil olubdur. Yəni bu o deməkdir ki, Formula-1 yarışları gəlirlidir və bu biznesdən Azərbaycan qazanır. Onun dediyinə görə hər dəfə bu yarışın keçirilməsi təxminən 50 milyon manata başa gəlir və eyni zamanda ildən ilə xərclər azalır. Çünki infrastruktur artıq mövcuddur. Sadəcə olaraq onun sökülməsi və quraşdırılması xərcləri ildən ilə daha doğrusu cari xərclər siyasındadır. Amma əsas əməliyyat xərcləri isə birinci ildə olubdur. O baxımdan birinci ilin xərcləri çox olsa da, növbətinin xərcləri iqtisadi baxımdan təbii ki, bu məntiqlidir, azalmaqdadır. Və mən düşünürəm ki, bu prosesin belə davam etməsi tam qanunudur, məntiqə uyğundur. Yəni ki, iqtisadi baxımdan qanunidir. Çünki ildən ilə bu xərclər azalmalıdır. O demək ki, ildən ilə Bakı şəhər halqası əməliyyat şirkətində dövlət büdcəsinə ödəmələr açıqlanmalıdır. Təəssüflər olsun ki, dövlət büdcəsinə bu şirkətlərin nə qədər vəsait ödənilməsi ilə bağlı indiyə qədər heç bir açıqlama verilməyibdir. Ümumiyyətlə, dövlət büdcəsinə bu şirkət vergi ödəyirmi? Yəni, bu verginin məbləği nə qədərdir, miqdarı nə qədərdir? Bu vergilər hansı mənbələrdən formalaşır və dövlət büdcəsinin hansı hissəsini təşkil edir? Suallar çoxdur. Bu sualları sadəcə olaraq heç kəs cavablandırmır. Hətta Əli Həsənov özünün müsahibəsində də bu suallara aydınlıq gətirməyib. Yeganə açıqladığı rəqəm ondan ibarətdir ki, 2 il ərzində Formula-1 yarışlarından Azərbaycan 277,3 milyon manat vəsait qazanıb. Halbuki mənim özümün bu rəqəmə şübhəm var. Çünki hələ birinci dəfə Formula-1 yarışlarının keçirilməsi zamanı Bakı şəhər halqası əməliyyat şirkətinin rəhbəri, demək ki, Azərbaycan Gənclər və Turizm nazirinin oğlu Arif Rəhimovun, Gənclər və İdman nazirinin oğlu Arif Rəhimovun dediyinə görə hər il təxminən 100 milyon manat büdcə nəzərdə tutulur bundan əlaqədar və mən yenə düşünürəm ki, 100 milyon manatlıq büdcə də bəlkə də bu xərcləri ödəmək üçün kifayət etməz. Amma hər il 100 milyon manat büdcə nəzərdə tutulursa, onda burada böyük mənfəətdən də danışmağa dəymir. Çünki Azərbaycanın paytaxtı Bakı bu tədbirlər üçün o qədər də əlverişli bir yer deyil və Azərbaycana məhz Formula-1 yarışlarında iştirak etmək üçün o qədər də çox turist gəlmir. Mən inkar etmirəm, müəyyən turistlər gəlir və turistlər Soçiyə də gedir, Bakıya da gedir və bu prosesi izləmək üçün
Azərbaycanın paytaxtında da müəyyən günləri yaşayırlar və bəzi xərcləmələr də həyata keçirirlər. Və bundan Azərbaycanın ayrı-ayrı ticarət obyektləri də, deyək ki, mehmanxanalar da qazanır. Və nə qədər çox turist gəlsə, bir o qədər də çox qazanc mümkündür. Və mən hesab edirəm ki, ildən ilə ola bilər ki, turistlərin gəlişində də artım müşahidə olunsun. Amma məsələ bundan ibarətdir ki, bu prosesin həyata keçirilməsində bir neçə qanun pozuntusuna yol verilir. Yəni, birincisini mən izah elədiyim insanların əsas hüquqları pozulur, istirahət hüququ pozulur, hərəkət hüququ pozulur və eyni zamanda təhsil hüququ pozulur, iş hüququ pozulur. Bununla yanaşı eyni zamanda Azərbaycanda bir korrupsiya layihəsi həyata keçirilir bu müstəvidə və ona görə ki, həmin layihə çərçivəsində seçilmiş şirkətlər tenderlər vasitəsilə müəyyənləşdirilmir və həmin şirkətin ümumiyyətlə bu prosesdə qazancı, xərcləri ilə bağlı maliyyə hesabatları açıqlanmır. Və mən özüm bu istiqamətdə müəyyən tədqiqatlar apardım və bəlli oldu ki, Azərbaycanın 2019-cu ilin dövlət büdcəsindən beynəlxalq və ölkə səviyyəli tədbirlərin həyata keçirilməsi ilə bağlı xərclər üçün 75 milyon manat vəsait ayırıblar. Və bundan əlavə, eyni zamanda Azərbaycanın adını çəkdiyim, demək, İdman və Gənclər Nazirliyinin özünə də 34 milyon manat vəsait ayırıblar ki, bir sıra tədbirlərin, o cümlədən idman yarışlarının xərclərini də buradan maliyyələşdirmək mümkündür. Və bundan əlavə bütövlükdə götürəndə, yəni beynəlxalq fəaliyyət və beynəlxalq təşkilatlarda üzvlük haqqı üçün Azərbaycan hər il 191,5 milyon manat vəsait ayırır. Yəni bu 2019-cu ilin büdcəsinin məlumatıdır və bütövlükdə götürəndə beynəlxalq maliyyə kredit təşkilatlarına və ictimai siyasi təşkilatlara üzvlük üçün 47 milyon manat vəsait ayrılır. Beynəlxalq fəaliyyət və bu qəbildən olan digər xərcləmələr üçün 25,8 milyon manat vəsait ayrılır. Yəni bunların hər birini mən üst-üstə yığsam, bəlli olacaq ki, ən azından 250 milyon manat vəsait Azərbaycanın beynəlxalq səviyyəli tədbirləri, beynəlxalq fəaliyyəti ilə əlaqədar xərclərinin maliyyələşdirilməsinə dövlət büdcəsindən vəsait ayrılır. Bu kifayət qədər böyük məbləğdir və hesab edirəm ki, bu vəsaitin bir hissəsi də məhz belə tədbirlərin həyata keçirilməsinə yönəldilir və təəssüf olsun ki, ictimai əsaslı vəsaitlərin necə xərclənməsi ilə bağlı biz məlumat əldə edə bilmirik və mən inanmıram ki, büdcə bura verdiklərindən çox ondan qazansın. Ona görə əgər bunu sübut etmək istəyirlərsə, buyursunlar, açıqlasınlar, görək Azərbaycan dövlət büdcəsinə Bakı şəhər halqası əməliyyat şirkəti nə qədər vəsait ödəyibdir və büdcədə ümumiyyətlə onun ödəmələri görsənilmi? Və mən baxıram Azərbaycan dövlət büdcəsinə, görürəm ki, büdcədən kifayət qədər böyük vəsaitlər və məhz beynəlxalq məqsədlər üçün, beynəlxalq lobbiçilik üçün, beynəlxalq və ölkə səviyyəli tədbirlərin həyata keçirilməsi üçün ayrılır və bu vəsaitləri həm də beynəlxalq maliyyə kredit təşkilatlarına, beynəlxalq təşkilatlarda bütövlükdə götürəndə üzvlük haqqının ödənilməsinə sərf edirlər və bütün bunlar hamısı bir yerdə 250 milyon manatdan çoxdur. Bundan da əlavə Azərbaycan dövlət büdcəsindən 2019-cu il üçün 2 milyard 300 milyon manatdan çox vəsait yalnız xarici borcların ödənilməsi məqsədi ilə vəsait ayrılacaq. Yəni xaricə borclara xidmət xərcləridir. Təsəvvür eləyin, bütövlükdə götürəndə məhz Azərbaycanın dövlət büdcəsinin indiki halda 10%-dən çoxu yalnız beynəlxalq fəaliyyətinə üzvlük haqqı, beynəlxalq tədbirlər, xarici borcların ödənilməsinə yönəldilir. Bu kifayət qədər böyük məbləğdir. Yəni 2,5 milyard Azərbaycanda imkan verir ki, mövcud pensiyaları 2 dəfə artıraq. Halbuki Azərbaycanda elan elədilər ki, pensiyalar 2 dəfə artır, bir dəfə indeksləşdirməklə ötən ilin əmək haqqısının orta səviyyəsini əsas götürməklə həyata keçirilir. Bunu etdilər və buna şübhəm yoxdur. 3 manat, 5 manat, 7 manat, 10 manat pensiyaların məbləğindən asılı olaraq bizim təqaüdçülər əlavə vəsait aldı. Amma bu günləri aprelin 1-dən sonra ödənilən pensiyalar göstərdi ki, ikinci dəfə Azərbaycanda pensiyaların ödənilməsi ilə bağlı prezidentin verdiyi sərəncam yerinə yetirilməyib. Yəni bir çox pensiyaçılar, kimlərin ki pensiyası deyək ki 200 manatdan yuxarıdır, onlar yenə əvvəlki qaydada pensiya almaqda davam edirlər. Yalnız artan pensiya minimum əmək haqqının artımına görə 180 manatdan aşağı olan pensiyalar oldu və Azərbaycanda ikinci dəfə pensiyaları artırırıq, pensiyaları orta hesabla 35% qalxacaq deyənlər düşündüm ki, bir daha Azərbaycan təqaüdçülərini aldatdılar və onları məyus etdilər. Yəni, əgər bizim imkanımız yoxdursa, belə bəyanatları nədən veririk? Digər bir tərəfdən axı bu rəqəmlər göstərir ki, bizim imkanımız var, biz pensiyaları da artıra bilərik, biz əmək haqqları da artıra bilərik, biz bu vəsaitləri xaricdə təhsil üzrə dövlət proqramının maliyyələşdirməsinə yönəldə bilərik. Təsəvvür edirsiniz, 2005-ci ildən, 7-ci ildən 2005-ci ilə qədər demək olar ki, 8 il ərzində 3500 tələbənin xaricdə təhsili üçün
2019-cu ilin yanvarın 1-də olan məlumata görə cəmisi Azərbaycan 212,5 milyon manat vəsait xərcləyibdir. Amma mən burada yalnız bir il ərzində təxminən 250 milyon manat vəsaitin beynəlxalq və ölkə səviyyəli tədbirlər və digər məqsədlər üçün, beynəlxalq fəaliyyət üçün yalnız dövlət büdcəsindən xərcləndiyini təqdim edirəm və göründüyü kimi 8 ildə xaricdə təhsil üzrə dövlət proqramının icrasına yönəlmiş vəsaitlər bir il ərzində beynəlxalq səviyyəli, ölkə səviyyəli tədbirlərin həyata keçirilməsi, beynəlxalq fəaliyyət, beynəlxalq təşkilatlarda üzvlük haqları ilə əlaqədar dövlət büdcəsinə ayrılmış vəsaitin məbləğindən azdır. Yəni görün bizim nə qədər böyük imkanlarımız itirilir. Bu günləri təbii ki, mən yenə də o məsələyə qayıdıram ki, bu çıxışımla hətta belə tədbirlərin Azərbaycanda keçirilməsinin əleyhinə danışmaq istəmirəm. Yəni Azərbaycanda bu tədbirləri özəl bölmə təşkil edə bilər, dövlət büdcəsindən vəsait ayrılmadan, hətta onlar dövlət büdcəsinə əlavə qazanc gətirə bilərlər vergi şəklində və digər ödəmələrlə və belə tədbirlər elə yerdə keçirilməlidir ki, o tədbirlər deyək ki, insanların həyatını, istirahətini, təhsilini və əmək fəaliyyətini pozmasınlar və ölkənin demək olar ki, şəhərində həyatı iflic eləməsinlər və bunu biz Bakı şəhərində ən azı 10 gün müşahidə edirik və bu 3 gün yalnız tədbirin keçirilməsi deyil və tədbirin keçirilməsindən bir həftə əvvəl başlayır, hətta bəzən də bir həftə sonra davam eləyir. Bu deməkdir ki, 1-2 həftə biz Azərbaycanın paytaxtının demək olar ki, iflic vəziyyətdə qoyuruq. Nədir? Öz maraqlarımız, həm kommersiya, həm korporativ, həm də siyasi maraqlarımıza görə Azərbaycanda bu tədbirin keçirilməsi ilə bağlı götürdüyümüz öhdəliklər əsasında Bakı şəhərində, mərkəzində bunun üçün hər il biz insanların bu hüquqlarını pozmaq məcburiyyətində qalır. Yəni bunu hakimiyyət eləyir təbii ki. Və mən onlara tövsiyə edərdim ki, belə tədbirləri keçirmək istəyirlərsə, keçsinlər Qubuya, keçsinlər Qəbəliyə, keçsinlər Mərdəkana, keçsinlər hansısa başqa bir ərazini seçsinlər. Yəni o Quballar, Qəbəlilər, Mərdəkanlar məndən inciməsin ki, bu onların narahatçılığının pozulmasına gətirib çıxarar. Amma orada elə bir yer tapmaq olar ki, həmin yerlər tamam şəhərin kənarında olar və eyni zamanda həmin yerlərdə bu tədbirlərin keçirilməsi son nəticədə insanların rahatlığını, azadlığını, onların iş, əmək və təhsil hüquqlarını pozmaz. Amma bugün Azərbaycanda, Azərbaycan paytaxtının Bakısında, Bakı şəhərində bunu həyata keçirməklə Azərbaycan hakimiyyəti bir daha nümayiş elətdirir ki, bizim üçün təhsildən də, bizim üçün də ki, əmək fəaliyyətindən də insanların azadlığı, asudə vaxtının təşkili, onların istirahətlərinin həyata keçirilməsindən də vacib olan bizim deyək ki, özümüzün maraqlarımızdır və bu maraqlar bu yarışlarla, belə tədbirlərlə Azərbaycan xalqının maraqlarına zidd olmalı deyil və elə yerlər seçilməlidir, elə fəaliyyətlər seçilməlidir ki, burada Azərbaycan xalqı bundan narahatçılıq keçirməsin, əziyyət çəkməsin və bu son nəticədə Azərbaycanın deyək ki, ayrı-ayrı adamlarının fəaliyyətinə ziyan gətirməsin. Və eyni zamanda düşünürəm ki, bu həm də şəffaf olmalıdır, hesabatda olmalıdır. Bu hansısa bir nazirin inhisarında olmalı deyil, onun biznesinin bir hissəsini təşkil eləməli deyil. Burada da bir açıq tenderlər keçirilməlidir, burada bir hesabatlıq olmalıdır və buradan əldə edilən qazanclar və digər daxil olan vəsaitlər barəsində hesab edirəm ki, hesabatlar verilməlidir, müntəzəm olaraq məlumatlar verilməlidir. Burada mətbuatın iştirakına şərait yaradılmalıdır. Məsələn, mən bu günləri məlumat aldım ki, Turan İnformasiya Agentliyinin həmin tədbirdə akkreditasiyasını ləğv ediblər. Yəni bu deməkdir ki, Turan İnformasiya Agentliyi həmin tədbiri işıqlandıra bilməz. Və burada ayrı seçkilik olmalı deyil, bütün media üçün bu açıq olmalıdır və media bunu izləməlidir, bunu görməlidir və bununla bağlı öz fikirlərini sərbəst şəkildə təqdim etməlidir. Bu da ifadə azadlığının əsas formalarından biridir. Hörmətli dinləyicilər, yəni mən bu günləri bu söhbətlə sizə bir daha çatdırmaq istəyirəm ki, Azərbaycanda belə layihələr heç də ölkəmizin inkişafına, ölkəmizin nüfuzunun artırılmasına xidmət eləmir. Bu daha çox siyasi hakimiyyətin maraqları çərçivəsində həyata keçirilən tədbirlərdir və bu baxımdan da bu tədbirlərlə bağlı davam edən ildən ilə problemlər demək olar ki, dəfələrlə biz tərəfdən qaldırılsa da, mətbuatda yazılsa da yenə də həll olunmur. Çünki bu məsələdə bayaq dediyim kimi daha öndə olan məhz Azərbaycan hakimiyyətinin mövcud maraqları həm siyasi, həm də ki, iqtisadi maraqlarından ibarətdir. Və mən bir daha qeyd eləmək istəyirəm ki, Azərbaycanda həlli vacib olan çoxlu problemlərimiz var. İnsanların sağlamlığı ilə bağlı, təhsili ilə bağlı problemlər var və eyni zamanda bugün
Azərbaycanda hələ də məcburi köçkünlərin bir hissəsi ümumi yataqxanalarda insani şəraiti olmayan demək olar ki, yerlərdə yaşayırlar. Onların köçürülməsinə, onların mənzillə təminatına ehtiyac var və eyni zamanda Azərbaycanın elə yerləri var ki, orada su təminatı, kanalizasiya təminatı və digər problemlər var. Onların həllinə vəsait ayırmağa ehtiyac var. Azərbaycanda düşünürəm ki, bu günləri təqaüdçilərin pensiyalarının artırılmasına ehtiyac var, əlillərin və digər ehtiyacı olan şəxslərə verilən müavinətlərin çoxaldırmasına ehtiyac var. Yəni, ehtiyacımız çoxdur və bu qədər ehtiyaclarımızın mövcudluğu şəraitində bizim haramıza yaraşır ki, biz belə tədbirləri özdə xüsusilə də Azərbaycan paytaxtında, Bakı şəhərinin mərkəzində keçirək və insanların rahatlığını, onların normal iş şəraitini, onların tədris şəraitini pozaq və bütövlükdə götürəndə bundan kimlərsə ziyan çəksin və bu ziyan yalnız maddi deyil, mənəvi deyil, həm də psixoloji ziyandır. Çünki insanların əsəblərinə təsir göstərir və mən özüm də Bakı şəhərində olanda dəfələrlə belə çətinliklərlə üzləşmişəm şəhərin mərkəzində hər hansı bir işim olanda və orada deyək ki, bəyin görüşlərimi planlaşdıranda demək olar ki, bunları təxirə salmışam həmin dövrdə. Çünki mümkün olmayıb şəhərin mərkəzinə girmək. Şəhərin mərkəzini elə hasarlayırlar, elə belə deyək ki, şəkildə şəhərin mərkəzini qapalı bir dairəyə çevirirlər ki, ora yalnız özləri xüsusi icazə kağızları ilə, xüsusi bəzilərlə daxil olmaq imkanlarına malikdirlər və bu da son nəticədə elə deyərdim ki, ayrı seçkilik deməkdir. Bu günləri onsuz da o yarışları gedib izləməyə bizim imkanlarımız yoxdur. Çünki o yarışlarda biletlərin qiyməti ən ucuzu yəqin ki 100 manatdan, 200 manatdan başlayır və çox bahalıdır, həddindən çox. Əgər bu Azərbaycan xalqının təbii ki imkanları çərçivəsində deyilsə, Azərbaycan xalqının orta nümayəndəsi bu yarışlarda gedib iştirak eləmək və bunu izləmək üçün maddi imkana malik deyilsə, təbii ki bundan bütövlükdə xalqın da hansısa bir mənada uduşunun olduğunu demək çətindir. Hörmətli dinləyicilər, mən bir daha demək istəyirəm ki, bu məsələlər bizim diqqətimizdədir, araşdırmalarımız davam eləyir və bu istiqamətdə mən bundan sonra da öz fikirlərimi sizdən bölüşəcəm və mən bir daha yekunda olaraq bu qənaətə gəlirəm ki, Formula-1 Grand Prix yarışı və bunun davamlı şəkildə Bakı şəhərinin mərkəzində təşkil olunması insanların hüquqlarını, onların haqlarını pozmaqla yanaşı həm də bir korrupsiya layihəsidir və bu korrupsiya layihəsində iştirak edənlər özləri də Azərbaycan hakimiyyətində siyasi vəzifə tutan rəhbər şəxslərdir və bunların da elə birincisi məhz Azərbaycanın İlham və Gənclər Naziri demək Azad Rəhimovdur. Dediyim kimi həmin işi, həmin fəaliyyəti, həmin yarışı təşkil edən şirkət də Bakı şəhər halqası əməliyyat şirkəti onun oğlu Arif Rəhimzadəyə məxsusdur. Və bu bir daha göstərir ki, burada korrupsiya maraqları kifayət qədər öndədir. Çox sağ olun, bir daha təşəkkür edirəm sizin bugünkü söhbətə dinləyici olmasına görə, bizi izlədiyinizə görə növbəti dəfə görüşənədək sağ olun, özünüzə yaxşı baxın. Hələlik.